Dövlətin baramaçılıq və ipəkçiliyi dəstəkləməsi nəticəsində fermerlər əsas işlərindən ayrılmadan kifayət qədər əlavə gəlir əldə etmiş olurlar. Samux rayonunda da bu fürsətdən yararlananlar az deyil. Rayonda baramaçılıqla bağlı mövcud vəziyyət əməkdaşlarımız tərəfindən hazırlanan süjetdə öz əksini tapıb, elə isə izləyək. Kənd təsərrüfatının ən sərfəli və ən gəlirli sahələrindən biri olan baramaçılıq. Azərbaycanda baramaçılığa göstərilən dövlət dəstəyindən samuxlu fermerlər də yararlanır. Baramaçılığın bərpa olunması əhalinin məşğulluğunun artırılmasına, onların sosial rifahının yüksəldilməsinə xidmət edir. Samux rayonunun zəhmətkeşləri yaxşı başa düşürlər ki, baramaçılıqla məşğul olmaqla hər il öz ailə gəlirlərini daha da artıra bilərlər. Samux rayon Füzuli kəndində baramaçılıqla məşğulam. Gündə 3 dəfə bunları yemləyirik. Tut çəkil ağaclarından qırıb gətiririk, beləcə düzürük. Yəni gecəmiz, gündüzümüz bunun içində olur. Məhsullarlığı da yaxşı olmaqdan ötəri gələk yaxşı baxasan, yarpağı gətirəsən, doğrayasan, tükəsən, verəsən. Məhsullarlıq da ki, 65-70 kilo arasında gözləyirəm. 2 qutu götürmüşük, zəhməti çoxdur, yem bazası biraz çətindir, gedib o düzlərdən, yollardan yığmışıq. Yəni, mənim heç baramaçılıqdan xəbərim olmuyor, uşaq vaxtı elə-belə təxmini görmüşəm. Həm də əlimizə verilən o ispisoxla ki, bunu belə onu elə saat vaxtları, yem vaxtlarını dəqiq eləmişəm. 2 saatdan bir, 3 saatdan bir yemləmişəm. Gecə növbəyə qoyublar uşaqlar ki, məsələn, saat 2-də mən duracam, saat 5-də sən dur belə növbə ilə. Qutuya 120-110 kilo gözləyirəm. Rayonda ənənəvi və ixrac yönümlü təsərrüfat sahəsi olan baramaçılığın inkişaf etdirilməsi ilə bağlı stimullaşdırıcı tədbirlər diqqətdə saxlanılır. Kümçülərin çətinlik yaşamaması üçün məqsədyönlü iş aparılır. Bu il Samux rayonu üzrə kümçülərimizə 50 qutu tut ipək qurdu verilmişdir. Tut ipək qurdundan alınan hər kilogram ipəyə görə kümçülərimizə 5 manat subsidiya nəzərdə tutulmuşdur. Bu da kümçülərin ipəkçiliyə olan marağını daha çox artırmaqdadır. Kümçülərə daimi nəzarət edirik, onların mövcud problemləri ilə maraqlanırıq. Kənd icra nümayəndələri və bələdiyyələrlə birlikdə bu məsələlərə müzakirə edib, onların mövcud problemlərini həll etməyə çalışırıq. Tarixdə elə bir dövr olub ki, ipək valyuta kimi də istifadə olunub. Bu gün də onun dəyəri çox yüksəkdir. Ümumiyyətlə, baramaçılıq əmək tutumlu sahə olduğu üçün işsizlik probleminin aradan qaldırılmasında böyük rol oynayır. Ötən il Respublikada 647 ton barama istehsal olunub. Dövlət proqramına əsasən 2025-ci ildə ölkədə barama istehsalı 6000 tona çatdırılmalıdır. Vali Hanaroğlu, Ramil İmranoğlu, Samux.